Hər vaxtınız xeyir. Ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Misiyyət evinin studiyasında Leyla Səmənlərdir. Laçın şəhərinə növbəti köç kərvanı yola düşüb. Bu mərhələdə Laçın şəhərinə daha 23 ailə, 72 nəfər köçürülür. Köçürülən ailələr Qaradağ rayonu Qobu Park 3 köçkün şəhərciyində məktəbin qarşısından qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin və Laçın rayon icra hakimiyyətinin nümayəndələri tərəfindən yola salınıb. Köçürülənlərin nəqliyyat vasitələri kərvanları Qarabağ iqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliyinin əməkdaşları tərəfindən qarşılanacaq və onların yaşayış sahələrində yerləşdirilməsi ilə bağlı zəruri tədbirlər görüləcək. Bununla da bugünkü köçdə nəzərə alınmaqla Laçın şəhərinə cəmi 431 ailə köçürülüb. Bu il pensiya kapitalının 8,8% artırılması gözlənilir. Bu sözləri Xəzər Xəbərə açıqlamasında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Millət Vəkili Vüqar Bayram bildirib. Onun sözlərinə görə əmək pensiyaları haqqında qanuna əsasən sığorta olanların fərdi şəxsi hesabının sığorta hissəsində qeydə alınan pensiya kapitalı ildə bir dəfə istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq indeksləşdirilir. Millət vəkili pensiya kapitallarının 2023-cü ildəki illik inflyasiya səviyyəsinə uyğun olaraq artırılacağını bildirir. Magistraturaya sənəd qəbulu başa çatıb. Bu barədə Dövlət İmtihan Mərkəzi məlumat yayıb. Bildirilib ki, yanvarın 15-dən start götürən müddətdə 19717 bakalavr ərizəsini təsdiq edib. Onlardan 18201-i Azərbaycan bölməsi, 1516-sı isə Rus bölməsi üzrə olan bakalavrlar olub. Qeyd edək ki, qəbul imtahanının fevralın 11-də keçirilməsi nəzərdə tutulur. Beyləqan rayonunun İmamverdilər kəndində yol nəqliyyat hadisəsi baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, məlumatla əlaqədar FEH-nin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq xilasetmə qüvvələri çağırış üzrə cəlb olunublar. Əməliyyat şəraiti qiymətləndirilərkən müəyyən olunub ki, VAZ markalı minik avtomobili və KAMAZ markalı yük maşını toqquşub bir nəfər avtomobildə sıxılmış vəziyyətdə qalıb. Həyata keçirilən tədbirlər nəticəsində bir nəfərin meydi KAMAZ markalı yük avtomobilindən çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Bakıda 31 yaşlı kişi özünü 11-ci mərtəbədən atıb. Unikal xəbər verir ki, hadisə Xətai rayon ərazisində yerləşən 19 mərtəbəli binada qeydə alınıb. 1993-cü il təvəllüdlü Nurlan Cəfərzadə özünü 11-ci mərtəbədən ataraq intihara cəhd edib. O xəstəxanaya yerləşdirilib. Hazırda faktla bağlı araşdırma aparılır. Bugün Azərbaycan Kubokunda 1/4 final mərhələsinin ilk oyunlarına start veriləcək. Qolas xəbər verir ki, ilk olaraq Səbail Zirəni qəbul edəcək. Görüş saat 15:00-da başlayacaq. Günün son maçında Qarabağ Sabahın qonağı olacaq. Bu qarşılaşmaya saat 19:00-da start veriləcək. Qeyd edək ki, bu mərhələnin digər iki oyunu sabah keçiriləcək. Əlavə edək ki, 1/4 finalın cavab maçları 8-9 fevral tarixlərində oynanılacaq. Belə, bugünlük bu qədər. Siz isə videolarımızı bəyənib YouTube kanalımıza abunə olmağı unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağ olun, salamat qalın.